Değerli dostlar, hörmətli AH qrupun izləyiciləri, salamlayıram hər birinizi. Bugün sizlərə Balakən rayonunun tam mərkəzi küçələrinin birində yerləşən gördüyünüz bu ev satışa çıxarılmışdır. Tam mərkəz dedikdə dostlar, şəhidimiz Mübariz İbrahimovun adına olan küçədə yerləşir. İndi sizlərə ətraflı olaraq hər bir tərəfin video təqdimatını verəcəm. Deməli gördüyünüz kimi yol olaraq 9 sota qədər torpaq sahəsi vardır və 90-cı ildə inşa olunmuş gördüyünüz bu böyük evdir dostlar. Ətraflı olaraq keçidlər hər bir tərəfləri ilə sizləri tanıdırlar. Nəzərdə çatdırır ki, 4 bir tərəfi tam şəkildə bağlıdır. Yəni, gördüyünüz kimi hər bir tərəfi bağlı şəkildədir. Daxil olaraq evimizin daxilidir. Deməli dostlar, birinci mərtəbəsindən də istifadə edə bilərsiniz. Qaracı vardır. Qalxaq. Deməli, bura giriş hissəsidir. Qeyd etdim ki, dostlar, 90-cı illərdə inşa olunan evlərdən biridir. Çox möhkəm bir şəkildə inşası aparılmışdır. Deməli, girişin baş tərəfində mətbəx kimi nəzərə tutulmuşdur buralar. Nəzər salaq. Pəncərələr gördüyünüz kimi avro pəncərələrdir və digərləri də taxta pəncərələrdir. Deməli, bura qonaq otağı kimi böyük bir zaldır dostlar. Qonaq otağı kimi istifadə edə bilərsiniz. Çox işıqlıdır. Əlavə demək olar ki, təmirə ehtiyac yoxdur. Suyu, qazı, işığı hər biri ayrı aralıqda çəkilmişdir. Hər birinin də ayrı aralıqda sarmacları quraşdırılmışdır. Əlavə olaraq dostlar, deməli, qonaq otağının baş tərəfində belə bir böyük yataq otağı var. Çox böyük bir evdir. Qeyd etdiyim kimi Balakən şəhərinin mərkəzi küçələrinin birində yerləşir. Və əlavə yenə belə bir yataq otağımız vardır. Bu yataq otağımızın özünəxsus pəncərəsi, genişliyi, böyüklüyü, işıqlı olması da belə deyim vardır. Üçüncü yenə bir yataq otağımızdır. Gördüyünüz kimi. Yəni ev çox möhkəm bir evdir dostlar. 9 sotda qeyd etdiyim kimi torpaq sahəsi mövcuddur. Qiymət isə 90 min manata təklif olunur. Real şərtlərlə yaxınlaşdığınız təqdirdə əlavə olaraq sahibindən endirim də olunacaqdır. Yəni, heç bir təmirə ehtiyacı olmayan böyük, gözəl bir evdir. Belə deyim dostlar, əgər sizdə də əmlakının alışı ilə, satışı ilə bağlı və yaxud da təmir tikinti ilə bağlı çətinlik varsa, birbaşa bizlərə müraciət edə bilərsiniz. Təmir tikinti haqqında məlumat verim sizlərə. Şirkətimizin nəzdində fəaliyyət göstərən dizayn vardır. Dostlar, dizayn etməklə evinizi və yaxud da mənzilinizi gözəl bir şəkildə təmir edə bilərsiniz. Yəni, əmlakınızı AH qrup şirkətinə etibar edə bilərsiniz. Minnətdaram, sağ olun.